Bugün Azərbaycan Tibb Universitetinin yaradılmasının 90 illik yubileyinə nəsr olunmuş elmi konferans işinə başlayıb. Toplantıda Avropa, Amerika, Türkiyə, Rusiyadan tutmuş Çinə qədər dünyanın 40-dan çox ölkəsindən universitet rəhbərləri, alimlər, tibb elminin nümayəndələri və ziyalılar iştirak ediblər. Onlayn konferansda öncə Azərbaycan Tibb Universitetinin rektoru Profesor Geray Geraybəyli çıxış edərək 90 yaşını qeyd edən Ali Məktəbin yubiley hazırlıqları, tarixi və müasir dövrdə fəaliyyəti haqqında iştirakçılara ətraflı məlumat verib. Rektor xatırladıb ki, bu il mayın 14-də Prezident İlham Əliyev Azərbaycan Tibb Universitetinin yaradılmasının 90 illiyinin dövlət səviyyəsində keçirilməsi haqqında sərəncam imzalayıb. Bundan dərhal sonra Səhiyyə və Təhsil Nazirliklərinin dəstəyi ilə yubileyə hazırlığı üzrə geniş miqyaslı işlərə başlanılıb. Yubiley münasibəti ilə Azərbaycan Tibb Jurnalının və Sağlamlıq Jurnalının bir nömrəsi tam şəkildə Azərbaycan Tibb Universitetinin 90 illiyinə həsr olunub. Azərbaycan Tibb Universitetində hazırda 272 nəfər xarici tələbə, rezident və magistr təhsil alır. Bu şübhəsiz ki, universitetimizin beynəlxalq aləmdəki reytinginin yüksəlməsinə zəmin yaradan mühüm amillərdəndir. Hal-hazırda universitetimizdə çalışan 1242 nəfər professor müəllim heyətinin 183 nəfəri elmlər doktoru, 159-u professor, 823-ü fəlsəfə doktoru, 405-i dosent, 552-si asistent, 102-si baş laborant, 24 nəfər isə baş müəllimdir. 90 illik yubileyi münasibəti ilə Azərbaycan Tibb Universitetinin professor müəllim heyətini, onun bütün məzunlarını və hazırki tələbələri ürəkdən təbrik edir, hamıya öz xoş arzularını və salamlarını çatdırıram. Konfransda Azərbaycanla yanaşı dünya miqyaslı tanınmış alim və ziyalıları, xarici ölkələrin ali məktəblərinin rektorları, rəsmi şəxslər çıxış edərək Azərbaycan Tibb Universitetini yubiley münasibəti ilə təbrik ediblər.